Hər birinizi salamlayıram. Adım Rəhman Qafarov, Handes komandasının bir üzvüyəm. Biz qərara gəldik ki, Microsoftun PL 300 nömrəli beynəlxalq sertifikatına, yəni Microsoft Power BI Data Analysis Associate sertifikatına hazırlaşmaq üçün video dərslərə başlayaq. Özüm haqqında qısa məlumat vermək istəyirəm. Ekranda gördüyünüz kimi bir neçə yerdə data kimi çalışmışam. Bunlar Azqanat TLC-də kiçik data analitik, Bridgeway Stat Data Analitik, hal-hazırda Azur Online ELT-də aparıcı biznes analitik, eyni zamanda isə Handes komandasında PL3 təlimçisi kimi çalışıram. Beynəlxalq sertifikatlardan isə PL300 Power BI Data Associate sertifikatına malikəm. İndi isə gəlin bu video dərslər hansı tərtibdə olacaq, ona baxaq. Burada gördüyünüz PL300 imtahanının silabusudur. Burada bir neçə başlıq və alt başlıqlar var. Gördüyünüz kimi 4 dənə əsas başlığımız var. Bunlar hansılardır? Prepare the data, Model the data, Visualize and Analyze the data, Manage and Secure Power BI. Və qarşındakı yazılan payız göstəriciləri isə o deməkdir ki, bu başlığa aid olan suallar imtahanın düşən sualların 25-30%-ni təşkil edir. Biz isə video dərslərimizdə bu hər bir alt başlığa aid testlər işləyəcəyik. Bir nüansı qeyd etmək istəyirəm ki, PL300 imtahanı test şəklindədir. Yəni orada praktiki heç bir şey işləməyəcək. Sual düşəcək və onu biz test şəklində həll edəcəyik. Burada suallar bir neçə cür ola bilir. Bir seçimli suallar ola bilir, bir neçə seçimli, drag and drop və case study suallar ola bilir. Yəni imtahanımız bu formada olacaqdır.